34 yaşında qadın xəstənin şiddətli bel ağrısı və ağrıların ayaqlara dönməsi şikayətləri ilə bizim klinikamıza müraciət etmişdi. Bu MRT müayinəsində L4-L5 pəqər arasında diskin yırtığı və yırtığı ayağa gedən, topuğa gedən bir siniri sıxırdı. Bu, əgər siniri sıxılırsa, əməliyyatı mütləq göstərişdir. Əməliyyat masasını aldıq. Gördüyünüz balaca bir kəsiklə, 2 cm bir kəsiklə biz onları bu kanalına girdik və disk yırtığını çıxartdıq. Disk yırtığı kifayət edən böyükdür. Gördüyünüz bu disk yırtığı məhz bu disk yırtığı tərəfindən sinirin sıxılması var idi. Disk yırtığını çıxartdıq, siniri sərbəstləşdirdik və inanırıq ki, bu əməliyyatdan sonra xəstənin bütün şikayətləri aradan qalxacaqdır.